Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Toyda gəlinə 2 kilo qızıl, bəyə isə 15 milyon TL pul taxılıb. Günün xəbərləri Türk mediasına istinadla xəbər verir ki, Vanda Gevdan Qabilə qanadı Şehmuz Işıkın oğlu Ömər Işık Mizgin Işıqla evlənib. Ölkədən və xaricdən təxminən 6000 insanın iştirak etdiyi toy mərasimində gəlinə 2 kilo qızıl, bəyə isə 15 milyon TL pul taxılıb. 2 ton ət xörəklərinin paylandığı toy mərasimində qəbilə liderləri, qeydə rəhbərləri, iş adamları və çoxlu qonaqlar iştirak edib. Toy 4 saat davam edib. Yığılan pullar çamadanlara qoyularaq daşınıb. Toy mərasiminin sonunda açıqlama verən iş adamı Veysel Ürüm adlı gənc toya gələn hər kəsə təşəkkür edib. Pulun önəmli olmadığının, birlik və bərabərliyin əsas olduğuna işarə edən bəyin atası Gevdan Aşirəti rəy lideri Şehmuz Işık, dəyərli dostlarımızı aramızda görməkdən qürur duyuram.